Şəkər bura, paxlava, qoğal. Novruz xonçalarının əzəli və həm də rəmzi hesab edilən milli şirniyyatlarımız. Əvvəllər ən çox da bu bayramı şirniyyatların hazırlanmasına görə sevərdi insanlar. Çünki milli şirniyyatlarımızı hazırlamaq kifayət qədər vaxt və işçi qüvvə tələb etdiyindən qonum-qonşu, qohum-əqraba bir evə toplaşar və şəkər bura, qoğal, paxlava, həmçinin mütəkkə, şəkər çörək, badam bura kimi şirniyyatlar bişirərdilər. Son illər isə bu şirniyyatları hazır mağazalardan alanlar da az deyil. Mamam daha çox almağa üstünlük verir, çünki evdə bişirəndə əziyyət olur onu bişirməkləmək. Dadlarında heç bir fərq olmur. İkisi də eyni olur, yəni dad baxımından. Biz ən çox evdə bişirməyə üstünlük veririk, çünki almanı bilmir içində nə var, nə yox. Amma bişirmə daha yaxşıdır, göz önündədir hər şey. O adətən niyə görə evdən iyi çıxmalıdır. Həm tərkibini evdə bişirəndə özümüz görürük, nələrdən bişiririk, necə istifadə edirik, yağıdır falan. Amma da ki, almaq çox sərf eləmir bizə, yəni qiymət baxımından evdə bişirmə daha ucuz başa gəlir. Satışda isə milli şirniyyatlarımız müxtəlif ərzaq və ədviyyatlarla da hazırlanır. İstəyə və zövqə görə həm rəngi, həm də içlikləri seçilib sifariş edilir. Qiymətləri isə istifadə olunan məhsullara uyğun təyin olunur. Bu günləri sintez olaraq kokoslu paxlava, şokoladlı paxlavalar da yəni aktualdır. Amma ən çox satılan ümumilikdə qoz paxlavasıdır. Son 3 ildə, 4 ildə Bakı badamı artıq çox aktual olub və Zaqatala fındığı. Mən sizə deyim ki, demək 35 manatdan yuxarı olan paxlava 70 manata qədər bu günləri biz paxlavalar görürük ki, satışlarda var. Və var 35 manatdan aşağı qiymətə. Deyək ki, məsələn, bu günləri biz 15 manata, 20 manata kiloqram olan paxlavalar görürük. Bayram ərəfəsində bir çox insanı narahat edən məsələ isə bu şirniyyatlarda olan kaloridir. Mütəxəssislərin fikrincə şərq şirniyyatında dietik anlayış yoxdur. Sadəcə olaraq kalorinin az olması üçün hazırlanarkən un, yağ və şəkər az istifadə olunmalıdır. Aydan Əliyeva, İlxan Novruzov, Çinarə Vaqif, Telesəhər.